Hər vaxtınız xeyir, Real İntervyu efirdədir. Azərbaycan Prezidenti İlham Əliyev Xankəndi şəhərində Novruz tonqalını alovlandırıb və oradan Azərbaycan xalqını təbrik edib. Suverenliyi bərpa olunmuş Azərbaycanda ilk dəfədir bayram tonqalı qalanıb. Ümumilikdə isə 4-cü dəfədir ki, azad olunan ərazilərdə Novruz tonqalı alovlanıb. Bu tarixi hadisəni millət vəkili Ceyhun Məmmədovla birlikdə müzakirə edəcəyik. Xoş gördük Ceyhun müəllim. Ceyhun müəllim, bilirsiniz ki, 2022-ci ildə vətən müharibəsi Ermənistana dərs olmadı və separatçı, belə deyək ki, rejimin nümayəndələri həmin o ərazilərdə qaldılar. Bugün isə, bugünkü gün həmin o separatçıların kökü kəsilib və artıq həmin ərazilərimizdə bayram tonqalı qalanır. İstəyərdim ki, öncə bu tarixi anla, bu tarixi, belə deyək ki, hadisə ilə bağlı fikirlərinizi alaq. Bəli, sizin də qeyd etdiyiniz kimi, bugün Azərbaycan bütün torpaqlarını işğaldan azad edibdi və bugün biz qalib xalqıq. 2020-ci ildə Cənab Prezidentin rəhbərliyi ilə Azərbaycan uzun müddət Azərbaycan torpaqlarını işğal etmiş Ermənistanın qoşunlarını bu ərazilərdən çıxartdı və Cənab Prezidentin də qeyd etdiyi kimi biz 4-cü dəfədir ki, bayram tonqalını bu işğaldan azad olunmuş ərazilərdə qalıyırıq. Bunun çox böyük həm siyasi mənası var. Bu bir daha təsdiq edir ki, bu ərazilər Azərbaycan ərazisidir və bugün heç zaman olmadığı qədər Azərbaycan bu torpaqlara nəzarət edir. Və burada Cənab Prezident çıxışında bir məqamı xüsusi yəni vurğuladı ki, təəssüf ki, 2020-ci ildə əslində Ermənistan nəticə çıxartmalı idi. O acı məğlubiyyətdən sonra Ermənistan yenidən müharibəyə hazırlaşmalı deyildi. Əslində, bir neçə gündə bundan əvvəl Cənab Prezident məsələyə toxundu. Forumdakı, yəni yenidən Qarabağda, Azərbaycan ərazilərində seçkilərin keçirilməsi, Ermənistan hakimiyyətinin yeni seçilmiş dırnaqarası prezidentə məktub ünvanlanması, burada yeni silahların olması, Ermənistan əskərlərinin, hərbi birləşmələrinin olması onu göstərirdi ki, 2020-ci ildə baş verənlərdən ermənilər nəticə çıxartmayıb və Azərbaycan artıq başqa bir addım atmaya bilməzdi. Biz bu torpaqları azad etməliydik və 2023-cü ildə isə artıq Azərbaycan bu işğala son qoydu. Əslində biz bu 3 ildən artıq bir dövrdə çox sürətli proseslərin getdiyini gördük. Yəni, sərhəddə Azərbaycan sərhəd qoşununun yerləşdirilməsi Laçında və digər addımlar və bugün həqiqətən əslində biz bu prosesləri yaşayırıq deyin. Bəlkə də insanlar heç də tam bu prosesi dərk etmir, amma mən əminəm ki, heç kimin ötən ilin bu vaxtı ağlına gəlməzdi ki, biz Xankəndində tonqal qalayacaq. Ümumiyyətlə, Xankəndi bizim olacaq və Azərbaycan prezidenti orada səs verəcək, Azərbaycan prezidenti orada tonqal qalayacaq. Və o mənada çox böyük tarixi hadisədir və Ermənistan da bu hadisələrdən ciddi nəticə çıxartmalıdır. Bir neçə gündə Cənab Prezident qeyd edir ki, biz heç zaman olmadığı qədər sülhə yaxınıq. O deməkdir ki, bizim sülh müqaviləsi imzalanmaq imkanımız var. Ermənistan 2020-2023-dən nəticə çıxartmalıdır. Əgər nəticə çıxartmazsa, əlbəttə ki, yenə də Ermənistan bu problemləri və bu acı nəticələri bir daha yaşaya bilər. Ceyhun müəllim, bilirik ki, ümumiyyətlə, Prezident hər çıxışlarında, o cümlədən elə Xankəndidə tonqal qalanarkən də bildirdi ki, BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsini özümüz ümumiyyətlə icra eləmişik. Beynəlxalq konvensiyalara görə biz bilirik ki, digər dövlətlərin torpaqlarına göz tikmək, onu işğal etmək, belə deyək ki, beynəlxalq hüququn pozulmasıdır. Amma bugün beynəlxalq təşkilatlar Ermənistana bununla bağlı heç bir, belə deyək ki, bir kəlmə də olsun bir şey demir, heç bir addım atmır. Bununla bağlı fikirlərinizi eşitmək istəyərdik və konkret də olaraq onu vurgulamaq istəyirəm ki, biz həmişə özümüz qeyd eləyirdik ki, biz bu məsələni hərbi yolla, belə deyək ki, həll eləyəcəyik. Amma beynəlxalq təşkilatlar, xarici ölkələr, bunu gözləyirdim Azərbaycanın bu addımını. Əslində, son baş verənlər, onların xüsusilə də Fransa kimi dövlətlərin, Aşpanın, Avropa Parlamentinin bu qədər
qıcıqlanması, bu qədər ard-arda Azərbaycan əleyhinə qətnamələr qəbul etməsi onu göstərir ki, onlar düşünmürdülər ki, Azərbaycan bu addımları atacaq. Əslində bu son proseslər həm həmin dövlətləri, həmin beynəlxalq qurumları bir tərəfdən imşa etdi və digər tərəfdən mən düşünürəm, bəlkə də Azərbaycan qədər müasir dövrdə ikili standarta, ədalətsizliyə məruz qalan bir ölkə yoxdur. Mən düşünürəm, artıq bu ikili standart, ədalətsizlik ifadəsi də bizə olan bu kinli münasibəti ifadə etmir. Baxın, 30 il ərzində Ermənistana qaşım üstündə gözüm deyən olmadı. Bəli. Ermənistanla bağlı bir addım atılmadı. Yəni 10.000 kvadrat kilometr ərazi dağıdıldı, məscidlər dağıdıldı, tarixi abidələr dağıdıldı. Bizə nə dedilər? Dedilər, siz müharibə edə bilməzsiniz, siz işğalla barışmalısınız. Və biz barışmadıq və cənab prezidentin rəhbərliyi ilə Azərbaycan torpaqlarını işğal etdi. Baxın, 30 ilə qədər olan dövrdə əsl işğalçıya heç kim heç nə demir, UNESCO gəlmək istəmir və digər məsələlər, BMT-nin 4 qətnaməsi qalır, halbuki İraqla, halbuki keçmiş Yugoslaviya ilə bağlı BMT-nin qətnamələri ən qısa vaxtda icra olunur. Başqa nümunələr də var ki, axşam qətnamə çıxarılır, sabah artıq qətnamə icra olunur. Azərbaycana gəldikdə isə bu 30 il çəkdi, yenə də icra etmədilər. Amma biz özümüz bu qətnamələri icra etdik və əslində həm bu təşkilatlar ifşa olundu, həm də hesab edirəm ki, bu Azərbaycanın nə qədər güclü bir dövlət olduğunu da göstərdi. Yəni, biz özümüz bu qətnamələri icra etdi və mən düşünmürəm ki, hansısa bir başqa bir dövlət 4 qətnaməni öz icra edə bilsin və ya buna cürət etsin. Amma biz bugün də baxın, bir neçə dövləti çıxmaq şərti ilə bütün dünya bizim əleyhimizədir. Biz bu qətnamələri icra etdi. Və son bu yanaşmalar, açıqlamalar, bir daha onu qeyd edirəm, onu göstərir ki, onlar arxain edilər sanki, ermənilər də arxain edilər. Çünki baxın, o qədər o havadarlarına arxainlaşmışlar ki, onlar bizim o torpaqlarımızda, indi bugün cənab prezident dedi, bəlkə də birazdan toxunacaq, təkcə Xankəndidə yox, Şuşada, əzəli Azərbaycan torpağında parlament üçün bina tikməyə cürətləri vardı. Nə üçün? Çünki həmin o havadarlar onlara demişlər ki, narahat olmayın, biz sizin yanınızdayıq və sona kimi sizi dəstəkləyəcəyik. Amma dəmir yumruq və güclü iradə, prinsipial mövqe ona apardı, çıxartdı ki, biz artıq bu torpaqları azad etdik və başqa cürdə ola bilməzdi. Çünki həm o Öndər Heydəliyev dəfələrlə o zaman demişdi və müasir dövrdə də cənab prezident dəfələrlə bəyan etmişdi ki, biz heç zaman işğalla barışmayacaq. Və biz bunu 30 ildə dedik. Biz 30 ildə dedik, biz bu torpaqları azad edəcəyik və nəticədə də azad etdi. Və yenə ona gəlirik ki, Ermənistan bax, bu məsələlərdən nəticə çıxartmalıdır. O vaxtda Fransiya, bəzi dövlətlər arxain idi. Arxain olmasın, sülhü bölgəmizdə axtarmaq lazımdır və Azərbaycan şərtlərini qəbul etmək lazımdır. Aydındır. Deməli, bilirik ki, Xocalı soyqırımının törədilməsinə dair əmirlər həmin o parlament binasında, belə deyək ki, verilirdi. Binanın yerləşdiyi meydana Prezident Zəfər Meydanı adını verdi. İstəyərdim, bax, bu barədə də fikirlərinizə alaq. Bəli, yəni əslində, həqiqətən bu qərarı eşidəndə duyğulanmamaq, qürurlanmamaq qeyri-mümkündür. Bilirsiniz, indi bəziləri bilir, bəziləri bilmir. Həmin meydan 1988-ci ilin sonundan düz biz bu torpaqları azad edənə kimi Azərbaycan əleyhinə mitinqlərin davamlı keçirildiyi bir yer idi. Hətta 2020-ci ildən sonraki dövrdə də xatırlayırsınız, tez-tez pul verərək Vardanyan və digərləri ermənilər o küçəyə yığaraq Azərbaycan əleyhinə mitinqlər təşkil edirdilər və Azərbaycanı hədələyirdilər, Azərbaycanı təhdid edirdilər. Həm o küçənin özü, həmən o meydanın özü, həmən o parlamentin binasının özü şeytan yuvası idi. Yəni, bütün məkirli planlar, bütün çirkin niyyətlər hamısının əsası orada qoyulurdu. Bax, o həmin o cinayətkarlar o küçədə toplaşırdılar, o binalarda toplaşıb
Azərbaycan əleyhinə bəyanatlar verirdilər. Və bugün biz artıq Cənab Prezidentin ifadəsi ilə desək, artıq bu məsələdə yəni erməni faşizminin belini qırmışıq və bugün artıq bu torpaqları azad etmişik və hesab edirəm ki, ən doğru qərar da bu adım verilməsi idi. Əslində, Cənab Prezidentin siyasətində atdığı addımlarda həm də uzaq görən məqsəd və hədəflər var. Yəni, xalqımız bu tarixi unutmamalıdır. Yəni, bugünə kimi bu işğal meydanı idi. Azərbaycan xalqının başına müsbətlərin gətirildiyi bir meydan idi. Artıq zəfər meydanıdır və artıq biz o tarixi unutmamalıyıq, birliyimizi qorumalıyıq, həmrəliyimizi qorumalıyıq və tarixdə belə hadisələrin baş verməməsi üçün tariximizi yaxşı öyrənməliyik və eyni zamanda bir daha da qeyd edirik ki, bu Azərbaycanın həm də parlaq zəfərinin qələbəsinin göstəricisidir və həm də onu deyir ki, biz heç zaman yenidən bu ərazilərdə separatizmin, separatçılığın kök atmasına imkan verməyəcək. Bu ərazilər artıq Azərbaycan əraziləridir və azərbaycanlılar da əbədi və əzəli olaraq bu ərazilərdə yaşayacaqlar. Ceyhun müəllim, ümumiyyətlə o parlament binasının Şuşaya köçürülməsində məqsəd nə idi? Çünki onların belə bir planları var idi və prezident də buna toxundu. Yəni, əslində, bilirsiniz, yəni bu proseslərə baxanda, ümumiyyətlə, burada çox məsələ var. Yəni, biz gördük də, məsələn, biz işğaldan azad edən dövrə kimi ermənilər Şuşanı bizə bir abad, bir şəhər kimi təqdim etməyə çalışırdılar. Güya Şuşada yaşayış var, güya Şuşa inkişaf edir. Amma işğaldan azad olunandan sonra biz nə gördük? Xaraba Şuşanı gördük. Dağıdılmış Şuşanı gördük. Və burada söhbət ondan gedir ki, ermənilər bu 30 ildə nə qədər çalışsalar da ki, Şuşada məskunlaşma həyata keçirsinlər. Onlar bunu edə bilmədilər. Yəni, o Livandan başqa yerdən 5-10 ermənini gətirməklə məsələ bitmirdi. Amma məlum oldu ki, burada ümumiyyətlə yaşayış yoxdur. Və əslində, burada ermənilərin bir neçə məqsədi vardı. Birinci, Azərbaycana gözdağı vermək. Yəni, biz sizin Qarabağın mirvarisi olan Şuşanızda artıq parlament girik. Yəni, artıq o məkirli, çirkin niyyətləri biz Şuşaya daşıyırıq və buradan Azərbaycana mesaj vermək və Şuşanı erməniləşdirmək bir məqsədi, hədəf vardı. Həm də artıq ermənilər qarşılarına məqsəd qoymuşdular, çünki bunun davamı gələcəkdir, mən elə görürdüm. Oranı artıq Qarabağın siyasi şəhərinə çevirmək, buradakı Azərbaycan irsini, mədəniyyətini tamamilə dağıtmaq və məhv etmək. Əslində, onlar onun böyük bir əksəriyyətini etmişdi. Amma hədəf o idi ki, növbəti mərhələdə bütün tarixi binalar, abidələr hamısı sökünür, onun yerində yeni bir erməni şəhəri inşa olunur və burada davamlı olaraq iclaslar keçirilir və mən düşünürəm ki, gələcəkdə onlar nazirlikləri də və digər qurumları da ora köçməyə planlaşdırırlar. Bugün Cənab Prezident çox gözəl bir formada bu məsələyə toxundu ki, Xankəndində etmişdilər, sökdü, dağıtdı, o özdə fevralın 26-sında. Baxmayaraq ki, ermənilər böyük bir hay-küy salmağa çalışdılar və havadarları da onlara dəstəklədilər. Amma burada da bir ciddi mesaj var idi, çünki onlar 26 fevralı, 8 mayı məqsədli olaraq, ümumiyyətlə, işğal günlərini bayram günləri kimi qeyd edirdilər. Bu, bizə bir təsir göstərmək üçün, Azərbaycan xalqına daha çox acı, kədər yaşatmaq üçün onlar bunu edirdilər və onlar növbəti mərhələdə də eyni qaydada Şuşada və orada da bu artıq sökülüb, çox təbii bir məsələdir və onun yerində də otel tikilibdir. Və indi yeni sökülənlərin də yerində əlbəttə ki, Azərbaycanın planları var, məqsədləri var. Ancaq burada önəmli odur ki, bu planların hamısının üzərindən xətt çəkildi. Yəni, Şuşanı onlar 30 ildə erməniləşdirə bilmədilər. Biz getdik, gördük. Son cəhdləri də uğursuz oldu və ümumiyyətlə, parlament binasını da tikmək, oranı şəhər halına gətirmək, insanları ora cəlb eləmək. Çünki o şəhəri onlar öldürmüşdülər. Düzdür, ruhən ölməsə də, amma fiziki baxımdan Şuşanı onlar məhv etmişdilər.
ve bu məhv etməni davam etdirmək kimi bir niyyətlərə də son qoyuldu. Ve çünkü bir daha deyirik, baxın, erməni mediasını izləyəndə onlara ən çox təsir edən Şuşa olmuşdu. Xüsusilə də 2020-ci əməliyyatlarından sonra onlar özlərinə gəlmirdilər. İndi düzdür, artıq Xankəndi də bizdədir deyim. Biraz onlar baxırlar ki, geri dönüş yoxdur. Amma onlar üçün Şuşa həddindən artıq önəmli bir şəhər idi. Amma təbii ki, arzuları ürəklərində qaldı. Və artıq Şuşa Azərbaycandadır və parlament binası da söküldü. Və orada ümumiyyətlə onlar bəzi, yəni elə bir ciddi tikinti falan yox idi. Və orada ümumiyyətlə erməni irsi yoxdur, erməni izi yoxdur. Nə qədər Azərbaycan izlərini silməyə çalışsalar da buna nail ola bilmədilər. Ceyhun müəllim, biz bilirik ki, hazırda azad olunan ərazilərimizdə quruculuq işləri gedir. O cümlədən ilə Xankəndiyə bu il köç prosesi həyata keçiriləcəkdir. Ümumiyyətlə, bax, istərdim bununla da bağlı fikirlərinizi eşidək. Nə qədər ailə nəzərdə tutulubdur? Ümumiyyətlə, belə orada ümumiyyətlə bu tikinti işlərinə bağlı vəziyyət nə yerdədir, necədir? Bilirsiniz ki, bu bizdə olan, yəni son dövrlərə qədər olan məlumatlar ondan ibarət idi ki, Xankəndində 10 min Azərbaycanlı yaşayırdı. Yəni, söhbət işğalına qədər olan dövrdən gedir. Əslində, hamımız bilirik ki, Şuşada, Xankəndidə, Qarabağda bunlar hamısı Azərbaycan əraziləri olub. Amma ermənilər öz havadarları vasitəsilə bu şəhərləri yavaş-yavaş boşaltmağa başlamışdılar. Artıq biz öncə Ermənistana çağırış etdik ermənilərin gəlməsi üçün. Bugün də Azərbaycan öz fikrini deyil, amma Ermənistan bu prosesə mani olur. Düzdür, Paşinyan bir neçə gün bundan əvvəl bir fərqli açıqlama verdi. Əslində, Ermənistanı da ifşa etmiş oldu ki, Ermənistanın məqsədi və hədəfi nədir. Və o mənada birinci bugün bizim Xankəndidə həyata keçirdiyimiz məsələlərdən biri, bildiyiniz kimi, Qarabağ Universitetinin yaradılması istiqamətində işlər gedir və sürətli formada bu universitet artıq fəaliyyətə başlayacaq, 1000 tələbəni qəbul edəcək və o mənada bizim ora 1000 tələbə və buna paralel olaraq da müəllimlərin köçürməsi prosesi gedir və eyni zamanda orada həm Xankəndində Azərbaycanlıların evləri var, eyni zamanda Xankəndi ətrafında, yəni kəndlərə də demək insanların köçürməsi planlaşdırılır. Bilirsiniz ki, bir müddət bundan əvvəl cənab prezident getmişdi, yəni o əraziləri gəzdi, bəzi mineral suların olduğu ərazilərə də baş çəkdi. Orada əslində bəzi Azərbaycan kəndləri var, yəni onların bərpa olunması istiqamətində işlər gedir. Təbii ki, yəni biz cənab prezident parlamentdə çıxışında bu məsələyə toxunmuşdu. Yəni 150 minə yaxın bu 2026-cı ilə qədər insanın köçürülməsi planlaşdırılır. Bu köç məsələsi asan bir məsələ deyil. Yəni bərpa olunmalıdır, tikilməlidir. Amma artıq yəni bu il bu gün də cənab prezident qeyd elədi. Yəni Xankəndiyə də insanların köçürülməsi planlaşdırılır. Yəni İndi hazır ki, prosesdə rayonlara 1000 ətrafında, yəni infrastrukturdan asılı olaraq, bu il Cəbrayla da, indi Takilaçına və digər əraziləri də, yəni mövcud infrastrukturdan asılı olaraq insanların o formada köçürməsi artıq planlaşdırılır, yəni sorğular keçirilir. Çünki burada həm də bilirsiniz, Xankəndi məsələsi çox həssas məsələdir. Beynəlxalq ictimaiyyətin də diqqətindədir. Ona görə çox ciddi tapşırıqlar var ki, hər bir evə, hər bir biniyə, hər bir məsələyə dövlət strukturları çox həssaslıqla yanaşır. Amma bütün hallarda da biz yəni o infrastrukturu yaradırıq. Dövlət qurumları orada var, universitet var və əlbəttə ki, bu dövrdə də bu qeyd etdiyimiz sayda insanların ora köçürməsinə artıq başlanılır. Çox sağ olun, təşəkkür edirəm Ceyhun müəllim. Qeyd edim ki, biz dövlət başçısı İlham Əliyevin Azərbaycan xalqını Xankəndidən təbrik etməsindən və yaşadığımız bu tarixi hadisədən danışdıq. Müsahibimiz millət vəkili Ceyhun Məmmədov idi.